bunlar gösterirler de tezeleri. Allah rahmet eylesin. 94'ün bir tane şehidini göster. Deyim onun hiç adı günü olmuyor. Ölen günü ise olmuyor. Milyon ve 22 bin şehidini hiçbirisinin ne adı günü olur öyle. Bir de bir çıkartın da ayıp dövüyor siz önce. Utanmırsınız siz. Ne olur hep 94'ün de şehitlerinden birine. Siz jurnalistler verirsiniz. Vermeye ecep edirsiniz. Allah, Allah rahmet eylesin. Mekanları cennet ol diye. Fəxr edirəm oğlum evvə, Allah deyir. Bir dəmə 94-ün şəhidləri, bir dəmə televizora çıxmır, bir vardı. Valla, nə cavan gəlinlər olub ki, qalıb mənim oğlum öləndə, elə gəlin vardı, gəlirdi 23 yaşında, boylu, ərinin 40-ından sonra uşaq olub, həmən uşaq gəlir atasının qəbrinin üstünə, ana da ərə gedilir. Elə qeyrətlilər vardı. Elə qeyrət, indi mən bilirəm, indi bilirəm, indi nələr olub bilirəm, danışırıq. Hər danışanlar fikir benim ailələrim. Çəkin də birini çəkin. Bildiyiniz kimi 2-ci Qarabağ müharibəsində iştirak edən şəhid ailələr və qazilərin bir çoxlarına ev verilir, yaşadığı evlər təmir olunur. Lakin 1-ci Qarabağ müharibəsi iştirakçıları nədənsə unudulub və diqqətdən kənar qalıb. Bugün biz gəlmişik yataqxanada, yəni el dilindən desək, obşteldə yaşayan Lətifə anamızın yanına. Oğlu rütbəli hərbiçi olub, düzdürmü? Elnur qardaş da buradadır bizim, tank Elnur ləqəbli. Bəli, Elnur qardaş bir qısaca deyərdin, sonra anamızdan da bir soruşaq. Bax, nə dedi sizə, nə müraciət elədi? Lətifə ananın yox, bütün şəhid analarının biz oğlanlarıyıq, biz oğluyuq. Mən də həmən adresə, ünvana getdim və oradakı mühafizə polisindən soruşdum. Dedilər, bəli, buradadır Lətifə ananı çağırdım, görüşdüm, tam dəqiqləşdirdiyim. Ondan sonra gəldim Lətifə anamızın ziyarətinə. 3 yaşından uşaq böyütmüsən, nəvə böyütmüsən, oğul eləmsən, indi özün bir yanda yaşlı qadın qalmışsan bir yanda köməksiz, o da deyilsin, o təhvil, niyə bir otaq versinlər, versinlər 2 otaq, 3 otaq. Razıyam, bana onu versinlər. Yox, bildim lər, sən razısın, bəs ona bəs biz razı döyəcək, bəs ona bizim dövlətimiz razı döyür axı. Yaxşı, sən bir yanda qal, xəstə qadın, yaşlı qadın, o bir tərəfdə qalsın. Nə əli sənə çatacaq, nə ünü sənə yetəcək. İraq olsun, bir təzqin qalxar, bir nə bilim, nəsə bir şey olar. Çamabari bir hayan olsun da evdə, yəni uşaq evdə olmasa da ən azından yəni gəlir uşaq nəvə evdədir, bilər ki, ay ana, ay nənə. Nəsə də o üçün bir aşağı yuxarı eləməyə sənə bir kömək lazımdır ki, başıma durun. Sən də deyirsən, bir otaq, başa düşdük. Sən istəyib deyirsən, bunu biz bilirik. Bəs yaxşı, sabah sənə bir şey olanda, yox, xeyrə deyil. O sənin haqqın dayanır. Mənim? O sən, qoy qalpıda, qoy qalpıda. Uşağın şəkilini vermək. O sənin haqqın. Mən bura girirəm. Hamı qəşəngi, deyirəm mənim balam necə qəşəngdir, hamından qəşəngdir burada. Valla, valla şəhidlərdə baxıram da, hamı yaxşı deyəm, Allah hamını rəhmiz. Amma görəm ki, mən bir arvad vardı orada, şəhid anası gəlmişdi. Mən ağlayırdım, 3-4 gün ona bax, gəldi bax, dedi bizimki də şəhid oldu. Amma bu gözəl oğlan necə qıyıb yerə qoydular. Bax, arvad dedi mənə, şəhid anası. Dedi, bizimkilər də şəhidlər. Amma bu gözəlliyi də oğlan necə qıyıb yerə qoydular torbağa. Deyirəm, nə bilim, əcəli. O da gözəl idi, boylu, onunla yaraşıqlı. Valla, qabiliyyətli. Sabırçıda ev almışdım. Bir gün gördüm ki, remont edirdi oranı. Bu fəhlə götürürdü, göndərirdi ora. Deyirdi ki, hərdən gediyinə yemək zatdan fəhlələrə ver. Gördüm orada qonşular salam vermirdi, nənə həmən küçə dağılır. Deyirdim ki, ay nəsib, qonşular arvadları salam verirəm, salam almırlar. Dedi, almırlar, vermə ginəndə. Bir gün bir arvadın birini tutdum, gördüm küçədə. Dedim, bacı, bir dəqiq sizə olar. Dedim, biz də bura köçücəyik də, ev almışıq. Siz niyə salam verin, salam almırsınız da? Qədib bizdə hamısı burada ailəli adamlar yaşayır da, namuslu adamlar. Dedim, başa düşmədim. Nətər yəni, biz hələ bir köçməmişik. Nə namussuzluq? Dedi, yox da siz köçücüsünüz bir cavan oğlanla bura. Elə bilir ki, sevgilimiz adım olub, bu. Sonra qonşular da dedi ki, arvadlarına, o cavan oğlanla gələcək, burada yaşayacaq. Onu buralara qoyub eləmir, mənim üçün. Dedim ki, bacı, o mənim oğlumdur. Qayıtdı, nə danışırsan? Arvad mənə öpdü, qucaqladı, gedib sonra qonşulara dedi. Gəldi axşam evə, deyirəm, ay nəsin? Bilirsən, qonşular niyə salam alınır? Hələ bilirəm, sən mənim sevgilimsən. Qeyti, kiloların başına qoymur, sən görmürlər, sən mənə oxşuyursan, cavan uşağına. Mənim. Sonra o məhlənin kişiləri, o keçəndə gəlin maşından düşəndə, dövlət maşını gəzdirirdi onu. Gəlin maşından düşəndə, 2-50 yaşlı kişilər nərdə oynayırdı ki, gedirdi onun qabağına əl verirdilər. Elə buna hörmət edirdilər. Hamı ilə, hamısı ilə,
hamıyla böyük kimi danışırdı. Yaşından böyük danışırdı, hörmətlə danışırdı. Sonra köçəndən sonra hamıya hörmət zat buranın olsun. Bir gün amamlar dedi ki, Salıncı bazarını ablab edeyim, yığıb aparırlar müharibəyə. Bunu salmışdılar, şey komissiyaya. Bu dedi ki, Meşdağlıyıq da, dedi ki, şey, kənd uşaqları oradadır. Mən gedim bir gün qabağına xəbərdarlıq edim, gəlməsinlər pazara, aparacaqlar. Sabah özüm gələcəm, məcburam tutub aparmağa. Hə, gedim hamıya, Meşdağlıya xəbərdarlıq edim, çıxmam pazara. Gedmiş, hə, pazara, bax, belə oğlan idi bu, valla, belə o. Çox, çox. Bir gün mənə bir oğlan barmağı ilə belə çağırdı, balistadan çıxmışdım. Köynəyə almışdım, bunun üçün. Əldə satırlar da o vaxtı. Dedim ki, görüm uşağın əyni olursa qonşu idi. Dedim, adı bayram idi. Dedim, görüm uşağın əyni olursa, mən götürəcəm bunu. Səhər dejusturdan çıxıram, elə xalatla evə gedirəm. Gördüm, oğlan jüquli ilə keçir, barmağı ilə belə elədim, hə. Buraya, mənə, barmağı ilə. Yanında da bir oğlan. Dedim, nə deyirsən? Dedi ki, köynəyə götürdün. Dedim, hələ uşaq gəlməyib, nə gəlib baxdım. Mən də getdim, dedim ki, ay nəsib, bayram utanmırıq, maşınla keçib, barmağı ilə mənə belə ki, bura gəl. Heç nə demədi mənə, axşam idi, yanında da silahlar gəlirdi, belə də patron da nə deyir, ondan da belənciyinə salırdı. Bir də gördüm, şey, atışma səsi gəlir, uşaqlar qaça-qaç gəlir, Nəsib bayram günü həyətində güllə atır. Ayaq yalın getdim, ay Nəsib, sən nənənin qəbri, anamı çox istəyərdi, sən nənənin qəbri. Dedi, yox, sən çıxart, qardaşları soxub onu evə gizlədib atasızları. Bunu tuturlar, dedi, yox, o mənim anamı barmağı ilə çağırsın, gəl bura, maşına çağır. Ev yoxdur, qonşuyu, gələ bilmir evə, yanında da birini oturtub, anamı, nənəmi, anama deyir ki, gəl bura, barmağı ilə maşına çağırır onu. Hə, onu da, ay nəsib, sənə qurban oldu, bax, oğlanın atası, üç qardaşı, buna yalvar, yaxar elində. Qeytimə atası deyir ki, sən gedə və biz barışdırıcıyı onları. Gecə saat 3-də qayıtdı, gəldi, onda olsun Allah, qayıtdı, gəldi, oğlanla bir yerdə. Dedi bayram mənə ki, baxışda girəm, valla, mən onu pis hesab eləmədim də, pis mənanla eləmədim də, çağırdım, bir soruşdum, Quran haqqı deyir. Siz də demişsiniz, mən nə bilim ki, bu gedib belə eləyəcək. Dedi, nə danışırsan, Amerikada olasana, bir dənə başından tikəsdik olsa, pagonlarımı çıxartıb özüm ayağımın altına ataram, amma dalınca gələrəm. Tipirim o pagona, kim mən səni ona satacaq. Və belə olamayın, Allah mənim. Allah rəhmət eləsin, cəmi şəhidlərimizə. O, o, ölməli olmalı. Şəhid anaları bizim başımızın tacıdır. Orada çoxu gəlir, baxır, ziyarətə gələndə.